Azərbaycan şəxsiyyətinə salam. Bəli, hər birimiz həyecanlıyıq. İş o arasındadır ki, məhz Şuşa şəhərində baş tutmuş bu görüşdə o dərəcədə vacib sənədlər imzalandı ki, o barədə həftələrlə, aylarla, danışıb illərlə, 10 illərlə, 100 illərlə iş görəcəyik. Məhz bu imzalanmış sənədlər bundan sonra Türkiyənin, Azərbaycanın, ümumiyyətlə regionun, bəlkə də mən deyirəm, bütün türk dünyasının əsas roadmap yol xəritəsidir. Və Şada bu döyğələrdə baş vermiş həmin o hadisələr, həmin o imzalanmış müqavilələr, sənədlər, razılaşma bəyannamələri adını hər bir formada demirlər, amma fakt faktlığında qalır. Bu gün Şada elə bir sənəd imzalandı ki, onun mahiyyətini biz 100 illər bundan sonra da başa düşəcəyik. Elə bu istiqamətə danışma niyyətim var. Rauf bəy hər vaxtınız xeyir. Yeni Müsavat Media qrupunun rəhbəri Rauf Arifovlu studiyamızdadır. Hoş gəlmisiniz. Hoş gəliniz olsun, təbrik edirəm məndə bütün Azərbaycan xalqını, türk dünyasını, ə, Azərbaycanı, Türkiyəni sevən ə, hər kəsi təbrik edirəm və şəhidlərimizə Allahdan rəhmət deyirəm. Çünki onların qanı hesabına, canı hesabına əldə olunmuş qələbəni bu gün iki türk lideri böyük tarixi bir hadisəyə çevirdilər. Siz çox gözəl bir söz dediniz. Nə dediniz? 100 il sonra ha. Qars müqaviləsinin bu günlərdə 100 illiyi tamam olur. Hə. Qars müqaviləsinin 100 il sonrası oradan alıntı yapıldı. Onun felsefəsindən yeni bir bəyanat, Şuşa bəyannaməsi imzalandı və bu doğrudur. 100 illər boyunca Türkiyə və Azərbaycanı, Türk dünyasını, Türk İslam əralanını bir araya gətirəcək bir prosesin başlanğıcıdır. Prezidentlərin hər ikisi İlham Əliyev və Rəcəp Tayip Ərdoğğan da ikisi də de nə dedi? Bu gündən Şuşa'dan yeni bir döən başla və verilən açıqlamalar, ordakı emosiya, ordakı hadisə, hətta İlham Əliyev kimi soyuq qanlı bir vətən müharibəsi prosesini aparmış və bütün sahələrə sakitcə rəhbərlik etmiş bir adam dedin ki, hislərimi ifadə etməyə söz tapıram. Gerçəkdən insan bilmir sevinsin, bilmir sevindiyindən ağlasın. Mən sizə bayaq sizə efirdən öncə dedim ya, bir bozqurt kimi, bəlkə də girişdə açılanda bir bozqurt kimi bizlə uluyalım. <laughs> yəni dü dünyaya Türk dünyasına elə çatdıraq elə. bu sözü sədanı. Çox önəmli də hadisələr baş verir. Çox böyük proseslər baş verir. Qars e, müqaviləsindən alıntı yapıldığını Azərbaycan prezidenti özü dedi. Onun fəlsəfəsində nə var? Qars müqaviləsi vasitəsilə Naxçıvan təminat altında alındı. 3-cü bir dövlət girərsə Türkiyə müdaxilə olur və savaşa başlayır. Burdan çıxan nəticə ondan ibarətdir ki, əgər e bu dövlətlərin hər birinə üçüncü bir dövlət təhdid edərsə, təhdid bərabər qarşılanacaq. Təcavüz edərsə, bərabər savaşa gələcəklər. Yəni bundan sonra kim Türkiyəyə müdaxilə etsə hər çənd ki belə bir dəli tapılmaz. <laughs> tapılmaz NATO-nun ən qüdrətli, ən qüdrətli 2-ci ordusu ilə Amerikadan sonra savaşmağa kimsə cəsarət etməz. Amma gəldik məsələn digər tərəfinə, kim Azərbaycana təhdid yaxud hər hansı bir üçüncü dövlət müdaxilə edərsə, Türk Azərbaycan qoşunları artıq rəsmi <laughs> müqabilə əsasında dünya qanunlarına, beynəlxalq qanunlara əsasən Türk Azərbaycan qoşunları birgə fəaliyyət göstərəcək və o müqavilənin özətində də göstərilir ki, Azərbaycan prezidenti İlham Əliyev də bunu açıqladı, Türkiyə prezidenti də açıqladı ki, hər bir təhlükəsizlik məsələlərində və ordu quruculuğunda, ordunun yönəldilməsində, ordunun yenilənməsində birgə fəaliyyət göstəriləcək. Bir tweetinə baxdım Abdullah hocağımızın, Abdullah Ağar hocağımızın O türkçə çox maraqlı bir şey dedi. Toxuna toxunursan bu müqaviləni belə özətləyib. Deyil, <laughs> toxunursan, toxunmurum. Toxunursan, <laughs> toxunuram. Toxununa can toxunuram. Vurursan, vurarım. Müdaxil olarsan, savaşıram deməkdir. Təbii ki, bunu çox özətlədi. Türkçədə necə gözəl çıxır. Necə gözəl alınır və e, bu həmin məsələ deməkdir. 1921-ci il 107 sonra o imzalanmış 100 il öncə imzalanmış o müqavilə necə bizim yüz illə qoramızı, bu günümüzü bəzi şəkildə qurtarırsa, yeni bir dövrəmin əsasını qoyursa, bax biz də bugünkü Şuşa anlaşması ilə və Şuşa bəyannaməsi ilə müttəfiqlik haqqında müqavilədir bu. Qardaşlıq bir yerə qədər. Ha. Dostluq bir yerə qədər. Türk olmaq bir yerə qədər. İki dövlət arasında bütün sahələri əhatə edən o cümlədən də təkrar altını çızıram hərbi Həm. təhlükəsizlik və hərbi sənaye çox önəmli məsələdir əhatə edən bir müqavilə imzalanda artıq bu müqavilənin qarşısında kimsə dayana bilməz qarşısında dayanmaq demişkən e, deməli hörmətli e, Tayip Ərdoğan Azərbaycanın sevimli və öz prezidenti qədər qəhrəman bildiyi bir kişinin maraqlı açıqlamaları oldu Hı -hı. Sabına xanım onların bir neçəsini dedi. Mən 3 məsələ üzərində Buyurun. o danışmaq dayanmaq istəyirəm. 1 Dedi ki, bu müqavilədən Ermənistana iyi bilniyyət əli uzanır. Və əgər bu iyi niyyəti qəbul etsələr, gələcəyimizi bərabər şəkildə formalaşdıracaq. Ha bərabər şəkilləndiriləcək dedi. Altılıq formatı yada saldı. Yəni bu kiməsə qarşı bir e, deməli proses deyil. Bu altı region dövlətinin hamısının ortaq maraq və mənafeylərinə uyğun bir sürəcin, prosesin başlanğıcıdır. İkincisi, mən prezident İlham Əliyevin dediklərini buraya təkrar ha. etmirəm. İkincisi dedi ki, Şuşada Türk konsulu açılacaq. Başa düşürsünüz mü? Bu ne demek? Şuşa'da Türk konsulluğu öteniz biz bu zamanlar bizim <laughs> hayalımıza bile gelmeyen bir şeyler. <gülüyor> yani <gülüyor> artık Türkiye erazisi sayılan ha. bir tesisat Şuşa'da olacak. Gelindi. Korunması ha. ile ha. hukukları ile tokunulmazlığı ile gelindi Robert Köçaryan sen Dəyinəsən ya ikinci zola mən iqtidara gəlsəm Şuşanı alaram. Gəl. Sən hələ Xan kəndini, İravan Zengezoru saxla. Sonra alarsan. Üçüncü digər çox önəmli məsələ nəsə Erdoğan'ın e, ifadəsində türkçə səsləndidiyə mən baxıram Twitterə Feizə bunu tutan olmadı. Biziz mi nə dedi? Bilirsinizmi? Dedi ki, sihalar Azərbaycanda istehsal olunacaq. Siha nədir? Kilosuz Silahsız şiha, hə. insan Insansız, i̇nsansız silahlar, e, <laughs> araçlar, uçan Aha. o deməli dronlara, siha deyillər. Silahsız insan e, e, insansız silah sistemləri. Bəli, nə səbəb dronlar, dronlar belədir. Biz e, biz bulara e, deməli e, Səlcüq bayraqlarının e, istehsalı olan, beyninin məhsul olan bayraqlar deyik. Hə. Yəni cəmaatımız bilsin ki, bundan sonra Türk sədəyinə aid hətta ixrac edəcəyi. Hıh. Hı. O dronlar, hərbi dronlar, sənaye dronları, başqa dronlar Azərbaycanda istehsal olunacaq. Yəni bu Türkiyədən Azərbaycana böyük bir qardaşlıq ha. jestidir və bu sənaye artıq Azərbaycan özü ıı, demək bayraqlar istehsal edəcək və özü iti qovan istehsal edəcək. Başqa bizdə onsuz da istehsal, i̇stehsal var idi, amma o hissələri yığmaq idi. Bu isə böyük bir zavod, böyük bir müəssisə deməkdir və Orda e, indi deyəcəyim məqam zə bu üçlüyün möhrüdür. Yox, hə. qaşıdır. <laughs> Nə dedi? E, ona da diqqət etməmişlər. Dedi ki, biz qardaşim İlham Əliyevlə bu ortaqlıqların, yəni altılıq formulu ilə irəli getmənin yeni bir gələcək qurmanın bütün fədakarlıqlarını daşımağa hazırıq. Bu normal bir şey. Ha. Hə. İndi ardız gələn cümlədədir hər şey. Dedi Sayın Putinlə Putin də, bax bir də təkrarlayıram, pozuldu biraz. Dedi ki, Erdoğan deyil. Sayın Putin də bu fədakarlıqlara hazırdır. Yəni bu layihə Rusiyaya qarşı deyil. Rusiyanın da daxilində olduğu. Hətta yeganə NATO Rusiya ortaq anlaşması olan bir məqam Düşündünüzmü? Yəni arxai şəkildə dedi demədi ki, hesab edirəm ki. Hə, demədi ki, dedi ki, mənə elə gəlir ki, dedi fakt ki, olaraq. birbaşa fakt Hı. olaraq dedi. Yəni danışıb fikrini alıb hə. prosesin içindədir Rusiya və Türkiyə. Ermənistanda seçkilərdən sonra biz bunu görəcəyik. Hər bir zorluğun arxasında bir asanlıq, kolaylıq gəlir. Bu zorluqlar 20-sində, bu ayın 20-sində Ermənistandakı seçkilərdən sonra bu təlatümlərdən sonra fakta çevriləcək. Bu proyeyin 6lı formatının içərisində. Zəngəzur dəhlizindən açılması var bilirsiz bu ha, anlaşmalarda. Onların içərisində Ermənistanın indiki rəhbərliyinin və ümid edirik ki, gələcəkdəki rəhbərliyinin də iştiraki var, razılığı var. Yəni Türkiyə və Azərbaycan bölgədə Dağlıq Qarabağ, Şuşa, Füzuli Zəngilan, Zəngəzur və başqaları daxil olmaqla, o Cənub dəhlizi də daxil olmaqla, İran üçün, Rusiya üçün, Gürcüstan üçün, Azərbaycanın özü üçün, Türkiyə üçün, plus, ən çox da Ermənistan üçün yeni bir gələcək inşa edirlər. Yeni bir biznes, yeni bir axın xətləri, yeni bir kommunikasiya, amma həmçinin də bizim üçün mənəvi-siyasi əhəmiyyəti böyük olan türk dünyalarını birləşdirən bir dəhliz çörpətidir. Bütün bunların hamısı anlaşmada var. Anlaşmanın özeti indi elimizdədir. Hörmətli Erdoğan dedi ki, 11 A4 formatında olan bir sənəddir. Təsəvvür eləyəndə biz qəzetçiyik. Az qala bir qəzet boyda bil 120 min işarə olan. Hı -hı. Yəni hardasa 2700 3000-dən vuranda yox, biraz azdır. 70-80 min işarəsi olan bir sənəddir. Özüst sənədi bütün sahələri əhatə edir. Mən baxdım özətlərə. Hətta, hətta. Yəni daşınmadan, nəqliyyatdan tutmuş, nəqlə nəqliyyat təhzillərin açılmasından tutmuş, indiki anda əhalimiz üçün bəlkə də biraz zəif görünə biləcək hə. media sahəsindədir. İnformasiya məkanlarının birləşdirilməsi, media platformalarının davamlı və inkişaf etməsi. Yəni bu çox önəmli məsələdir. Bilirsiniz ki, 2-ci Qarabağ müharibəsində, Vətən 44 gündür, Vətən müharibəsində türk mediyası bizim bütün süreci, bütün bizim bütün müharibəni dünyaya çatdırmaqda bizə xeyli Çox. dəstək verdi və yəni. Azərbaycan Respublikasının prezidenti minnətdarlıq elədi xüsusi olaraq. Şuşa bəyanatnaməsini imzalayandan sonra Türkiyə jurnalistlərinə xüsusi təşəkkür etdi ki, onlar öz həyatlarını riska qoyaraq, canlarını riska qoyaraq Azərbaycan üçün çalışdılar və dedi ki, Bu yalnız peşəkarlılıq məsələsi deyildi. Hə. Burada bax bu var idi, ürək, sevgi var idi. Və ona görə də onlara təşəkkür edirəm. Mən də Türkiyəli həmkarlarıma ürəkdən təşəkkür edirəm və bu gün Şuşa onlar üçün halal olsun. Necə ki biz də istəyirdik, orada olsun, orada olaq. Amma onlar üçün halal olsun. Çünki onlar bunu haqq ettidilər bütün jurnalistlər olaraq və bizim indi informasiya məkanımız, hərbi məkanımız, nəqliyyat məkanımız. Ordumuz birləşir qardaş və eyni zamanda türk dünyasına aid türk şurasının davamlı əlaqələrinin, aparılması məsləhətləşmələrinin aparılması intensivləşəcək. Və bu məsələdə bu anlaşmada ən önəmli məqamlardan biri də iki dövlətin təhlükəsizlik şurasının bir platformada iclas və kommunikasiya əlaqə platformasında birləşdirilməsidir. Ayda bir dəfə toplantılar, toplantılar. olacaq. Yəni böyük bir gələcək bizi gözləyir. Yəni e, Şuşadan e, başlayan o bizim milli ruhumuzun dirçəlməsi vardı ya. He. 8, 8 Noyabrda ki biz qaytardıq və biz dirçəldik. Milli identifikasiya kodumuz dəyişdi, normallaşdı. E, Məğlub millətdən kod dəyişib qalib, qalib millətə. Evet. Bu gün o yerləşləri gördünüzmü onu? İki liderin yerləşinir. Şuşa qalıblərə necə yaraşırdı? Necə gözəl yaraşırdı onlara. Bax, e, bizim Bu milli identifikasiya kodumuzu dəyişdirən şəhərdə bu gün simvolik değildi bu. Tarixi bir sənəd imzalandı və bu sənəddən böyük bir gələcəyə doğru biz yol başlanmış olduq. Mən əslində özümə söz vermişdim ki, mən sizə sual verməyəcəm çünki <laughs> məsəl edir ki, sadəcə gələ <laughs> hə, salam deyəcəm. Hə, həm məlumat həm də ki, emosional nöqteyi nəzərdə e. bütün bütün məsələləri özlərinizə götürüb danışasınız. Amma burada məs Bəli, bu elə-belə adi yalnız hansısa bir saziş deyil. Bəlli məsələcə bu artıq konkret bizi hansısa bir işə doğru aparan bir sənətdir. Azərbaycan və Türkiyənin faktiki olaraq birləşməsi. Hə. Və bu birləşmə digər tərəfdən biz həmişə böyük türk dünyasını nəzərdə tuturuq, müəyyən türk dövlətlərini nəzərdə tuturuq. Hə. Mən indi ora gəlirəm, eyhamı yavaş-yavaş o tərəfə vururam. Azərbaycanla Türkiyənin faktiki olaraq birləşməsi digər türk dövlətlərinə hansı mesajı verir? Çox böyük mesajlar verir. Yəni türk dövlətləri başa düşdülər ki, Türkiyə kimin yanındadırsa, kimin arxasında dirsə, o ən çətin, ən kritik bir problemi belə həll edə bilər. Azərbaycanın öz gücü vardı, ordusu vardı, döyüşdü, şəhid oldu. Türkiyəyə hərbi müdaxilə yetmədi, Azərbaycana hərbi dəstək vermədi, amma arxasında durdu. Bayraq prezident nə dedi? Dedi, Türkiyə bütün dünyaya mesaj verdi ki, Azərbaycanla işi olanın mənnə də işi olacaq. Yəni F-16-ları gətirib Azərbaycana yerləşdirmək nə deməyi idi? Azərbaycana qarşı təyərə qalxacaqsa F16 yerə düşəcək. Prezident onu müharibə dövründə dedi. O bütün deməli türk dünyası üçün ki, bəzilərinin dili də rusdur, yönümü də fərqlidir. Olar üçün də bir demək həvəsləndirici gözəl bir stimondur. Bir stimuldu ki, kürəyin Türkiyəyə söykə türk olmaqdan qorxma və Türk dünyasının o Türk şurasında, gənəşdə birləşməsi prosesi onsuz da mənəvi-mədəni baxımdan gedirdi. Amma indi məsələn Avropa evi kimi, hə. Avropa ittifaqı kimi Türk evi iqtisadi, mədəni, e, bil, e, deməli e, fəlsəfə üzərində qurulan ümum Türk evi qurmaq prosesi gedir indi bu deyəsə. Azərbaycan Türkiyə həm regiondan altı dövləti üçün, elə bir tərəfdən də götürəndə Türk dünyası hə. üçün böyük bir gələcək inşa eləyirlər. Böyük bir gələcək zəngin və verimli torpaqlar daxil olmaqla bütün türk dünyasının ortaq maraq və mənafəələri bir araya gəlsə, birləşdir siz təsəvvür eləyin ki, Avropa evindən daha güclü türk evi olur. Belə də Ərəb dünyası birləşə bilmir. Mümkündür. Türk dünyasının birləşməsi üçün də heç bir maneə yoxdur demək olar ki. Bir dənə maneə bilirsizmisiniz? Yoxdur. Və artıq o o idealist ölküçülərin dediyi Turan var ya. Hə. Hmm. Əslində o yeni Turan adı ilə, amma adını Turan qoymadan İron Türk evi adı ilə artıq formalaşmaqdadır və inşallah ki ortamıza xəncər kimi gəlmiş Zəngəzur dəhlizinin açılmasından sonra torpaqların hamısı birləşəcək. Hamısı. Mən minnətdaram Sərafe, çox sağ olun. Allah mərhəməti olsun. Mən də hökumətə və prezidentə mə və Ərdoğana hə. minnətdaram uğurlar. Bundan sonra bizim uğurlarımız tam başqa səviyyədə olbaldı, 100% -i. inşallah. Çox sağ olun. Sağ ol. Yeni musavat media qrupunun rəhbəri Rauf Arifoğlu bu gün real intervyudə idi və Rauf bəyin verdiyi məlumatlar çox vacib məlumatlar idi. Boş xəbərlərdən bir neçə gün uzaqdurum və bu gün Şuşada baş vermiş hər bir o məlumatları araşdırdım və onda görəcəyik ki, bizi qabaqda nə dərəcədə böyük işlər gözləyir. Çox vacib işlər gözləyir. Bu artıq xırdam burda məsələ deyil. Bu çox vacib işdir. Işte. Salamat qalın. Əsas odur.